Sultan Məmmədov Facebook'da paylaşım edərək bunları yazıb. İrəvandan dünya azərbaycanlılarına salamlar olsun. Su çərşənbəniz mübarək olsun. Millət vəkillərimiz gücləndirilmiş mühafizəni müşahidə ilə tədbirin keçirildiyi İrəvan İdman Konsert Kompleksinə gəliblər. Dünən Tahir Mirkişili və Sultan Məmmədovun şərəfinə İrəvandakı Pandok Erivan restoranında nahar verilib. Ermənistan parlamentində təmsil olunmuş müxalifət partiyalarının mənsubları dəvət alsalar da nahara qatılmayıblar. Onlar Ermənistanın Avronestəki nümayəndə heyətinin üzvləri Ermənistan fraksiyasından Artur Xaçatryan və Şərəfin Var fraksiyasından Haik Mamicanyandır. Erməni müxalifətçilər Avronestin bu axşam İrəvandakı Yasaman restoranında verəcəyi şam yeməyinə qatılmaqdan da imtina ediblər. Azərbaycanlılarla bir masa arxasında oturaraq onlarla çörək kəsmək niyyətimiz yoxdur. Tam əksinə, Azərbaycanlı deputatların Ermənistan paytaxtına gəlməsinə qətiyyətlə etiraz edirik, deyə Xaçatryanla Mamicanyan deyiblər. Erməni müxalifətçi deputatların bu isterik demarşı əslində tamamən mənasız və absurd olub. Çünki Azərbaycanlı deputatların özləri şovinist ermənilərlə bir masa arxasına əyləşməkdən imtina ediblər.